El qarşısında riza görməyə çalışarkən evinizə biganə olmayın. Bir kişi evi süpürdüyü, həyat yoldaşına su gətirdiyi, qonağa çay ikram etdiyi, dağınıqlığı topladığı, uşağı ilə məşğul olduğu, həyat yoldaşına cəmiyyət içində gözəl sözlər söylədiyi zaman kişiliyindən bir şey əksiltmiş olmur. Kiçik duruma düşmüş sayılmır. Zəif, qılıbıq olmuş olmur. Bəlkə də ata-ananızdan belə görmədiniz, amma ailə ata-anamızdan öyrəndiklərimizdən deyil, ürəyimizdəki məhəbbət və mərhəmətlə qurulur. Bu dünyada alınacaq ən gözəl dua bir qadının ərinə etdiyi duadır. Mən səndən razıyam, bəy. Allah da səndən razı olsun. El qarşısında riza görməyə çalışarkən, el dəlisi olub evinizə yad və ya biganə olmayın. Kişilik ayağına çayını, yeməyini gətizdirməklə deyil, vicdanı ilə hərəkət edə bilməkdir.